Mən qadir bilən Allah'a. Sen niye girirsen benden bentelerimin arasına? Ben bilirim de kime ne veririm. Bilirim de kime ne veririm. Ben aza gani olan Allah'a. Şükür insanı terbiye eden bir ustaddır. Diyebildim. Seni terbiye edir. Bu da ustaddır vücudunda. Tevazukarlık hissini oyadır. Məhəbbət duyğusunu alovlandırır. O tərəfdən başqa işlər görür. Həya hissi qaynayır. Ustaddır da vücudunda səni tərbiyə edir. Səni qaldırır ayağa. Özə asandır ya. İndi çətin mərhələləri var qabaqda, işim yoxdur. İlkin mərhələləri var ki, şükürün asandır, eləyin onları. Bir dənə İmam Sadiqdən hədis deyim sizə. Deyir, ət-taimuş şakir. Yeməyi yiyib şükür edən insan. Bu yeməyi yedisə o şükür edir. Bərabərdir bunun savabı oruç tutanla birlikdə. Bir adam yeməyi yiyib oruç tutur. Sən günorta yeməyi yiyirsən. Amma yeyib qutana sən Allah sənə şükür edən bunu yetirdin. Deyib buna oruçdan nə qədər savab verəcəm? Sənə də o qədər. Niyə ya Rəbb belan bu birisi yazıq acı qalıb? Bilirəm o yeməyi yiyib təşəkkür edib mənə. Mən bilirəm qədir bilən Allaham. Mən hədis ya bu. Aza qani olan Allaham. Aza. Sən oruç tutmuşsan bütün günü. Bu kişi yemək yiyir. Allah gör neyini. Be, bir dənə bizim əlimizdən. Bəhanələrdir ya bunlar öz aramızda. Adama deyərlər buna görə adamı cənnətə apararlar. Adam özündən də xəcalət çəkir. Gör nəyə görə yemişəm, içmişəm, gedirəm cənnətə. Halal içmişəm də. Təsəvvür edin. Allah bu qədər rahatlaşdırıb. Şükürü gör necə rahatlaşır. Hamımız eləyəsiz. Hamımız eləyək. Bir insan sağlamdır vücudu, şükür eləyir. Bir insan bəlaya duçar olub, məsələn, xəstələnib. O da səbirlidir. İkisinə də eyni savab verəcəm. Allah yataqda yatır. O da şükür eləyə bilər. Şükür eləyə bilər bu. Sən mən niyə girirsən mənlə bəndələrimin arasına? Mən bilirəm də kimə nə verirəm. Bir insan zəngindir, imkanı var, amma şükür eləyir. Bir insan məhrumdur, amma qanedir, aza qanedir. Heç yanda özünü sındırmaz, saxlayıb özünü möhkəm. Ona nə qədər savab, buna da o qədər savab. Şükrün düşürdüb aşağı mərhələ deməyim, bax burada qal. Yəni hamımız eləyə bilək, bir pillə qalxmaq istəyən qalx ayağa. Şükür insanı tərbiyə edən bir ustaddır. Səni tərbiyə edir, ustaddır vücudunda.